Rusiya Xarici İşlər Nazirliyinin rəhbəri Sergey Lavrovun Türkiyə səfərini hər üç ölkə adına uğurlu adlandırmaq olar. Bunu milli azad açıqlamasında iqtisadi-siyasi analitik Turab Rəzayev deyib. O bildirib ki, bölgədə sülhün olmasına qarşı yeganə əsas qüvvə Rusiyadır. Bu görüş əsnasında edilən açıqlamalardan da görünür ki, hər iki tərəf sülhün, əmin-amanlığın olmasını istəyir. Hər iki tərəf istəyir Çiriconda sülh olsun. Dəhlizlər açılsın, nəqliyyat kommunikasiya xətləri açılsın, siyasi iqtisadi əlaqələr bərpa olunsun. Elə bu istiqamətdə də çox uğurlu açıqlamalar verilir. Amma reallığa gəldikdə isə bildirilir ki, burada səmimi olaraq iştirak edən tərəf Azərbaycanla Ermənistan arasında sülh olmasını istəyən tərəf məhz Avropa İttifaqı və Türkiyədir. Çünki Türkiyə dəfələrlə bəyan edib ki, Ermənistan Azərbaycanın işğal altında olan ərazilərini boşaltsa və Azərbaycanla Türkiyəyə qarşı torpaq iddiaları olmasa, Ankara İrəvanla bütün iqtisadi-siyasi əlaqələri bərpa etməkdə maraqlıdır və Azərbaycan belə bir məqamda artıq nəqliyyat, kommunikasiya xətlərini açıb. Bundan başqa biz görürük ki, eyni məsələ Türkiyədə artıq hava yolunu Ermənistanla açıp bir sıra iqtisadi məsələlərlə bağlı düzəşçlərə hazırdır və Avropa İttifaqının vasitəçiliyi ilə keçirilən 3 Brüssel görüşünün hər üçündə nəticə əldə olunub. Dəhlizlər, sərhədlərin delimitasiyası, demarkasiyası, sül komissiyalarının yaradılması və s. Ancaq son dövrlər xüsusi ilə Qarabağda baş verən təxribatlar və digər insidentlər, Rusiya mediasının Azərbaycanın ərazi bütövlüyünə qarşı göstərdiyi hörmətsizliklər onu deməyə əsas verir ki, bölgədə sülhün olmasına qarşı yeganə əsas qüvvə Məsrusiyadır. Məsrusiya Qarabağda yerli separatçı rejimi dəstəkləyir, onlara dəstək tutur. Hətta Ermənistan belə Qarabağda separatçı qümtadan imtina edib, amma Rusiya onları yenə də dəstəkləyir və onların mövcudluğuna çalışır. Eyni şəkildə Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinə əsas real təhlükə də Rusiya'dan gəlir. Məəssona görə də düşünürəm ki, Lavrovun Ankaradan nə açıqlamasından aslı olmayaraq sülh prosesinə ən böyük maneə elə yenə də Rusiya olaraq qalmaqdadır.